Axırda şükür olsun Allah'a ki, Allah mənə ələ yeri qismət elədi ki, mən getdim, siz dediyiniz Bağdadı da gördüm, Bəsrə şəhərində gördüm, İraqda da oldum. Mən uşaq vaxtından fikirləşirdim ki, bu kitablarda da oxuyurdum, böyüklər danışırdı ki, Bağdad sirrilər şəhəridir, doğrudan da sirrilər şəhəridir. Neçin? Mən birinci gecə ki, o avtobusla bizi apardılar, Uşaqlar hamısı hərkəsdən özünü söhbət edirlər, bir-birinə başı qarşıqdı. Mən deyamışdım bağında, baxırdım İmam Musa Kazımın o qızıldan, qızıl plastinkalardan qeyrilmiş minarələrinə. Ağlayırdım, deyirdim ki, Xudavənd ağla, mən hara, Hacı Baba hara, Bağdat şəhəri. Baxırdım, ağlayırdım, çünki mən bu yaşa dolandan sonra çox görəlmişəm, fikirləşirəm ki, mən elə dünyanı gezmişəm. Yaxşı oldu gəldiniz. Bir hala oturmuşdur yoldaşımla televizora baxandır İraq səfərimizə. Yadıma düşürdü hamısı orada gördüklərim. Gedməmişdən mən bir qəzəl yazmışdım. Özüm öz bəxtimə şikayət eləyirdim. Deyir ki, ləbin ki ol sənəmin dərdə çarə yazmışlar. Mənim də yarəm üçün çarə yarə yazmışlar. Kənarı küyünə ki mən kənardan baxıram. Nə çarə? Məskənimi çox kənar. Məhəbbət aləminin kim vəfalı aşıqıdır? Yar eşqi onu bağırı para yazmışlar. Üzündə nəqş olunub, qaşi, çeşmi, xalı, xəti. Nə alı zövqülə gör ağa, qara yazmışlar. Deyirlər ki, Həzrəti Məhəmmədin qaşını, gözünü, bığını, qulağını, bütün üsfətində olan əzalarını əbcət elminə vuranda Əşhədü ən la ilahə illəllah çıxır. Ona görə də dedim ki, üzündə nəxş olunub, qaşı, çeşmi, xalı, xəti, nə alı zövq ilə gör ağa qara yazmışlar. Deyirlər, səbr eləsən vəsli yara yetmək üçün, səbirli olmağı gör səbr huara yazmışlar. O lohu eşqidə deyirlər ki, güya Allahın lohəsində, ruhlar aləmində, aşıqlər sonra, müqəddəs adamların öləndən sonra onların şəkili çəkilir, orada qalır arxivdə. İndi burada da mən deyirəm ki, o lohu eşqidə kim hər bəlakəşin adı var orada, mənim də adım oraya aşkara yazmışdır. Sevin ki, Hacı, sənin mətləbin qəbulə yetər, gədanın istəyini tacidara yazmışlar. Axırı mənim canım insafa gəldi, mənə qismət elədi, getdim.